Ermənistan qisas yolunu tutsa bir dəfəlik dünya xəritəsindən silinəcək. Dağlıq Qarabağ məsələsi bir dəfəlik və həmişəlik bağlanıb. Qaranabağla bağlı üç tərəfli razılaşma Azərbaycanın hərbi qələbəsinin sayəsində mümkün oldu. Bu fikirləri İctimai Televiziyanın Rusiya üzrə xüsusi müxbiri Fərid Əkbərova müsahibəsində Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru, tanınmış hərbi ekspert İqor Karotçenko bildirib. Rusiyada hərbi ekspert, ehtiyatda olan polkovnik İqor Karotçenko ikinci Qarabağ müharibəsinin dünya hərb tarixinə dronlar müharibəsi kimi düşdüyü qənaətindədir. Müharibədə uğuru hər şeydən öncə hazırlıqlı, effektli təchiz edilmiş və yüksək mənəvi ruh yüksəkliyi ilə döyüşmək qabiliyyətində olan ordu həll edir. Bütün bu sadaladığım faktorlar Azərbaycan Silahlı Qüvvələrində mövcud idi. Etiraf etmək lazımdır ki, çox az adam Azərbaycan ordusunun yüksək effektli döyüş qabiliyyətinə malik olması haqqında düşünürdü. Azərbaycan ordusu döyüşə bilməz, o effektli hərbi qələbə qazana bilməz. Ermənistan sistisinə asılı olaraq peşəkar ixtisaslı döyüşür kimi bəyanatları da yaxşı xatırlayırıq. Lakin həyat hər kəsi öz yerinə oturtdu. Biz 21-ci əsrin ordusunu gördük. Rusiyalı ekspertin fikrincə, Azərbaycan ordusunun hərbi qələbəsi sadəcə qanuna uyğunluq deyildi, həm də qaçılmaz idi. Bununla yanaşı, biz bu cür qələbənin Azərbaycan dövlətinin son illər silahlı qüvvələrin modernləşməsinə və təliminə əhəmiyyətli vəsaitlər xərcləməsi sayəsində mümkün olduğunu qeyd edirik. Burada dövlətin birinci şəxsinin, Prezident İlham Əliyevin rolu böyükdür. Azərbaycan Prezidenti İlham Əliyevin arzu siyasətini xüsusi qeyd etmək istəyirəm. Hansı ki, Azərbaycan Prezidenti şəxsən dəfələrlə yorulmadan hərbi hissələri ziyarət edib, ordunun qayğısına qalıb. Azərbaycanın neftdən gələn gəlirlərinin bir hissəsinin ölkənin hərbi gücünə çevrilməsi üçün hər şeyi edib. Bütün bunlar əla nəticələr verdi. İqor Karotçenko Ermənistanın Qarabağla bağlı üç tərəfli bəyanatın icrasını ləngitmək cəhdlərindən və Ermənistan cəmiyyətindəki qisasçılıq niyyətindən də danışıb. Ekspert bunun Ermənistan üçün fəlakətlə nəticələnəcəyini vurğulayıb. Ermənistan təkcə hərbi deyil, həm də siyasi və iqtisadi fəlakətə uğrayıb. Əgər Ermənistan revanş, qisas yolunu tutsa, düşünürəm ki, bu ölkəni bir dəfəlik dünya xəritəsindən silinmə gözləyir. Ermənistan çökəcək. Əgər onlar bu qeyri-konstruktiv siyasəti davam etdirsələr, iqtisadi problemləri daha da güclənəcək. Ermənistan mehriban qonşuluq yolunu tutmalıdır. İlk növbədə mövcud siyasi reallığı qəbul etməlidir. Bu reallıq ondan ibarətdir ki, heç bir böyük Ermənistan yoxdur və heç vaxt da olmayacaq. Rusiyalı ekspertin fikrincə, ermənilər hələ də baş verən dəyişikliyi dərk etməyiblər. Azərbaycan Prezidenti İlham Əliyevin dediyi kimi, Qarabağ Azərbaycandır və nida işarəsi. Bugün bu reallıqdır. Bugün Ermənistan dövləti və cəmiyyəti bu reallığı qəbul etməlidir və öz gələcəyini qonşularına qarşı ərazi iddiası olmadan qurmalıdır. Sərxan Kamallı, Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya Bürosu, Moskva.